Nə vaxtdan da video çəkmirəm. Bugün qərar gəldim ki, video çəkim. Gəlmişəm Milli Kitabxanaya. Bilirsən, Milli Kitabxananı çəkirdim. Və Milli Kitabxanadan çıxandan sonra bir söhbət edəyərik. Belə. Mən dərs vaxtı çox gəlirdim. İmtihanlara hazırlaşanda falan kitabxanaya çox gəlirdim. İmtihanı bitəndən gəlmirəm. Bugün də istədim sizə oranı göstərim. İmtihanlarınız bitib deyir. Blok imtihanlarını da bitirmişsiniz. Mən istəyirəm ki, mənim kanalıma abunə olanlardan bir neçə nəfərinin bir yerdə YouTube videosu çəkim. Yəni, hüquqa qəbul olanlardan. Əgər hüquqa qəbul olan varsa, yəni mənim kanalıma abunə olanlardan zəhmət olmasa, mənim şəxsimə yazsın Instagramda. Mən onlar ilə sentyabr ayı video çəkmək istəyirəm. Yəni, əgər sizin üçün də xoş olarsa. Nə vaxtdan da video çəkmirəm, bugün həyəcanlandım. Heç video çəkmirmişəm kimi oldu. İnsan istəyirsiniz həyəcanlandı kamera qarşısına keçəndə. Yəni, neçə min insan baxacağını düşünəndə biraz həyəcanlanırsan. Və Milli Kitabxanaya gəlib çatdım. Yəni, səhər Milli Kitabxanaya gəlmişim. Səhər gəlmişdə fərqli yaxşı olur. Çox yaxşı olur. İndi sizi içəri ilə tanış edəcəm. Oğuz Atay'ın kitabını okuyuram, tutulmayanlar. Burada neçə sayfa olduğunu göstərirəm. 700 sayfədir. Harry Potter'la aradım. Kitabı yeni başlamışam, onu həqiqətən tövsiyə edirəm. Çox maraqlı kitabdır. İçəridə onunla çox da danışa bilmədim, amma bu həqiqətən həm dərs, həm də kitab oxumaq üçün çox yaxşı yerdir. Yəni, xüsusən də boş vaxtınız vardırsa, burada dəyərləndirə bilərsiniz. Kitabxanam Book Cafe'sidir. Book Cafe'sini video olarak çekmedim ama şekillerin buraya yerleştirdim içerisine bakmanız için. Kitabxanadan çıxdım bayağı maraqlı günüydü. İndi isə elmlərə girəm. Ödən sizə budunu da göstereceğim. Rebus'a girdim. Burada hüquq kitabları var idi deyə onları çekmek istedim. Burada stikerler çok güzeldi. Osmanlı stiker tapdım. Biraz reklam kimi olacaq ama Rebus budun yanında diye göstermek istedim. Bunların belə kağız şəklində de var mı tövsiyə edəmirəm. Çox tez çıxırlar. Bizim ölkədə hələ də video çəkənə çox qəribə-qəribə baxırlar. Nəsə, Rebusu çəkdim. Bu reklam deyil. Mən sadəcə oranı çox sevdiyim üçün çəkirəm. Mən tanıyanlar bilir. Böyle bir şeyler. Bir o kitab ayracı aldım. Vərək çeyim olurum. Nazik yapışkanlı. Çünkü çok istifadə edirəm. Bir normal ayracı aldım. Bir yerine de gələm aldım. Böyle. Maraqlı bir gün idi. Yani universitet çıxışlarından sonra daha çok buraya gəlirik. Gəlim ve möhtəşəm külək. Sizin defa burada külək olduğunuz video seçəcəydim. Elə bir planlarım var idi. Amma cidden özümü çox qəribə hiss edirəm. Məsələn, yanımda bir oğlu daha çox düşünürlər. Yanımda ki ilə danışıram. Amma tək yeri, yəni tək gezimdə insanların çox baxdığını görürəm. Və daha sonra ətrafa baxıram. İstəyirsən, insan utanır və sığılır. Məncə bu ölkədə genişləndirmək lazımdır ki, insanlar rahat-rahat video çəksin. Daha çox video çəkən olsa artıq normallaşır. Normallaşandan sonra da yəni hamı rahat-rahat video çəkər. Biraz bu ölkəmizdə ayıb kimi qarşılanan bir şeydir. Yəni elə düşünürəm. Bu çox insan tərəfindən ayıb qarşılanır deyəsən. Ən azından mənim təqibçilərimə görə məncə ayıb qarşılanmır. İndi kimi mənə həqiqətən çox dəstək oldular bu sahədə. Dəstək olan hər kəsə çox təşəkkür edirəm. Min abunəni də keçmişik. Yəni mən əslində bizim uşaqlara söz vermişdim, 1000 abunədən sonra bufetdə tort kəsəcək də, amma universitet qutardı. Yəni 200 gün tez 1000 abunə olsaydıq bufetdə video çəkəcəkdim, çünki tort kəsirik. 2000 abunəyə qaldı, 2000 abunədə çox böyük bir tort kəsəcək bufetdə. Bura Milli Elmlər Akademiyasıdır. Burada Milli Elmlər Akademiyasının bağıdır.
2000 years later. Sonda boş bir yer tapdım videonu çəkməyə. Mən nə demək istəyirəm? Siz ilk öncə onu demək istəyirəm ki, ola bilər ki, sizin bazı az yerlər istədiyiniz ixtisasa, istədiyiniz fakültəyə qəbul ola bilməzsiniz. Amma yəni heç nə üçün, heç nə həyatın sonu deyil. Yəni heç bir şey sizin canınızın sağlamlığından daha önəmli deyil. Yəni bəzən olur, yəni şagirdlər olur ki, istədiyi ixtisasa düşmür, istədiyi fakültəyə düşmür deyə, yəni intihar belə edənlər olur. Yəni heç vaxt elə bir şey düşünməyin. Yəni heç vaxt narahat olmayın ümumiyyətlə. Bir il əlavə hazırlaşıb istədiyiniz fakültəyə, istədiyiniz ixtisasa qəbul ola bilərsiniz. Yəni bunun üçün narahat olmağa dəyməz. Yəni qarşıda çox böyük bir ömür vardır. Yəni hələ sizin xəyallarınızı gerçəkləşdirmək üçün çox böyük zamanınız, çox şansınız vardır. Yəni bunu dəyərləndirin. Zamanınızın, vaxtınızın ən önəmlisi də gəncliyinizin qədrini bilin. Yəni hər şey demirəm, təhsil çox şeydir. Amma hər şey də təhsil deyil. Yəni gəzməyinizə vaxt ayıran, dünya görüşünüzə vaxt ayıran, əlavə şeylərə vaxt ayıran. Amma oxumağa da vaxt ayırın. Yəni zaten universitetə girəndən sonra hər şeyə müəyyən qədər vaxt ayırırsan. Məsələn, mən də özüm abituriyent vaxtı təbii ki, bu qədər gəzmirdim, düzünü deyim, daha çox dərs oxuyurdum. Belə, inşallah bütün xəyallarınızı gerçəkləşdirməyiz diləyilə. Üzürlü sayım, mən videolar hədəqiqə kəsmək məcburiyyətində qalıram. Çünki yanından adım insanlar kəsəndə istər-istəməz istəmirəm videoları düşünmək. Çünki ola bilər ki, hər hansı bir şəxs videoya düşmək istəməz. Yəni, xoşu gəlməz ola bilər. Ona görə də orada videonu dayandırıram. Belə, özünüzə yaxşı baxın. Yeni videolar gələcək. Hələ niyə Bakı dövləti seçməlisiniz adı bir video düzəldəcəm. Yəni hələ çox video gələcək. Biraz mən çox deyəsəm çox neqativ danışdım amma yəni istər-istəməz həyatın reallıqlarıdır. Yəni heç nə üçün canınızı sıxmayın, sağ olun.